Uşaqların sidi ifrazat sistemində ən çox görülən patologiyalardan biri hidronefrozdur. Hidronefroz nə deməkdir? Hidronefroz böyrək ləyəninin genişlənməsi halıdır. Bunun diaqnozu ana qarnında, yəni ana bətnində qoyulur və doğuş olduqdan sonra da bunun bəzi səbəbləri var. Hidronefroza ən çox səbəb olan şey keçici hidronefrozdur. Hansı ki, uşaq doğulduqdan sonra bir ay ərzində o hidronefroz, yəni böyrəyin genişlənməsi öz-özünə itir və tam normaya gəlir. Digər səbəblər arasında, ən sıx gəlinən səbəblər arasında böyrək ləyəni sidi axar birləşməsinin darlıqları, sidiyin reflüksü, mega ureter dediyimiz bir neçə növ xəstəlik mövcuddur. Böyrək ləyən sidi axarının daralması o tam böyrəyin çıxış hissəsində sidik kanalını daralaraq böyrəkdə sidiyin ləngiməsinə səbəb olur. Böyrəkdə sidiyin ləngiməsi nəticəsində böyrək funksionallığını itirir və müəyyən müddət ərzində böyrəyin parenximasında incəlmələr olur. Böyrəyin parenximası incəldiyi zaman artıq vaxt içində həm uşaqda sidik yolu infeksiyaları görülə bilər, həm də böyrək çatışmamazlığına səbəb olaraq uşağın dializ xəstəsi olmasına qədər gətirə bilər. Bir digər ən önəmli patologiyalardan biri sidik reflüksüdür. Sidik reflüksü də sidik kisəsindən böyrək içərisinə sidiyin hərəkət etməsidir. Normalda biz bilirik ki, böyrəkdən sidik kisəsinə doğru sidiyin hərəkət etməsi lazımdır. Amma bu uşaqlarda sidik kisəsində axarların klapanı tam funksional olaraq tam inkişaf etmədiyi üçün sidik kisəsindən böyrəyə doğru sidik hərəkət edir. Və bunun nəticəsində də sidik kisəsində var olan bəzi mikroorqanizmlər böyrəyə qədər çıxır və böyrək infeksiyasına, pyelonefrit dediyimiz böyrək infeksiyasına səbəb olur. Böyrək infeksiyası olduğu zaman böyrəyin parenximası zədələnir və yenə böyrək çatışmamazlığı ilə qarşı-qarşıya qala bilirik. Həm sidik reflüksü, həm böyrək ləyən sidi axarı birləşməsinin darlıqların ilk başlanğıcda uroloqa müraciət etdiyi zaman, uşaq uroloquna müraciət etdiyi zaman biz konservativ müalicə aparırıq. Konservativ müalicə ilə müəyyən aralıqlarla biz onu həm sintigrafiyalar, həm ultrasəs müayinələri, həm sidik əkmələri, sidik analizləri ilə yoxlayaraq o genişliyin artdığını, sidik refleksinin artıb-artmadığını ortaya qoyuruq. Nə vaxt ki, bu uşağın böyrək ləyən sidik axarı darlığı və ya sidik refleksinin böyrəyə ziyan verdiyini ortaya qoyuruqsa, o zaman onu müalicə etmək lazımdır. Ləyən sidik axarı darlığının müalicəsi, yeganə müalicəsi ki, bu tibbi olaraq təsdiq olunmuş müalicəsi cərrahi müalicədir və açıq, laparoskopik, robotik olaraq müxtəlif üsullarla aparıla bilir. Bir digər patologiya sidik refleksinin isə iki növ müalicəsi var. Birincisi, qapalı üsulla oraya silikon maddə verilərək, klapanın olduğu yerə silikon maddə verilərək müalicə aparılmasıdır. Bir digər müalicə metodu isə açıq əməliyyatdır. Açıq əməliyyatda da sidik axarları yenidən bir sidik kisəsi içərisinə tunel əmələ gətirilərək oradan keçirilib tikilməsidir. Bu əməliyyatların nəaliyyəti 92 ilə 98% arasında dəyişir, yəni bu kifayət qədər yüksək nəaliyyətdir. Ona görə mən analara tövsiyə edirəm ki, ana bətnində uşaqları mütləq böyrəyini yoxlatdırsınlar və hər hansı bir uşaqda, hər hansı böyrəyində genişlənmə, yəni hidronefroz aşkar olunarsa, doğuşdan həmən sonra uşaq uroloquna müraciət etsinlər və sonrakı kontrolları konservativ müalicədə olsa, cərrahi müalicədə olsa, uroloq tərəfindən aparılsın.